Kürdəmirdə evlərə qənim kəsildi. Dırnaqarası peşəkar oğru isə heç vaxt yaxalanacağını ağlına belə gətirmirdi. Amma polislər həmin şəxsi saxladılar. Onun uğurladığı qızıl ziynət əşyaları və pullar geri alındı. Kürdəmirdə dəfələrlə məhkumluq həyatı yaşamış peşəkar oğru saxlanılıb. Son bir ay ərzində bir neçə oğurluq hadisəsi törədən şəxs nəhayət ki, ələ keçib. Yaxalanmağına baxmayaraq, hələ jurnalistləri çəkiliş apardıqlarına görə hədələməyi də unutmayıb. Bir dənə sipsi qabayını deyirəm, sizə kurs qoyuram. 3-4 dənə sonra çıxan kimi ağzının yeri yandırır. Kürdəmir rayonunda anadan olmuş. Subay heç bir yerdə işləməyən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə 11 il 6 ay müddətində azadlıqdan məhrum edilmiş Kürdəmir şəhərində yaşayan Allahverdiyev Fərid zabit oğlu tərəfindən oğurlanması müəyyən edilmişdir. Saxlanılan şəxs Fərid Allahverdiyev bu ilin sentyabr ayı ərzində rayonda 3 oğurluq hadisəsi törədib. Kürdəmir rayon Qaraqocalı kənd sakini Əhmədov Cəlal Ağaqulu oğluna məxsus evdən 1910 manat pul, Kürdəmir rayon 20 yanvar küçəsi ev 28-də yaşayan Şahbazova Xalidə Ağa Məşədi qızına məxsus evdən qızıl dəstləri və 30 manat pul və həmin küçədə yaşayan Məhərrəmova Zümrüd Həsən qızına məxsus evdən isə müxtəlif növ məişət əşyaları və yataq dəstləri uğurluyub. Sefim olub, üzüklərim olub. Onları götürüb, xaladelnikimdən əti götürüb, 87 yaşında qoca qaynanamın gözünün qabağında evi qarət eləyib. 15-ci tarixində bizim evdən 2000 manat pul uğurlanıb. 2 gün müddətinə bizim pulumuzu tapdılar, özümüzə qaytardılar. Fərid Allahverdiyev ilkin dindirilmə zamanı həmin ünvanlardan uğurluq etdiyini etiraf edib, faktla bağlı araşdırma aparılır.